Göyçayın bir neçə kəndində məktəb binalarının yenidən qurulması istiqamətində işlər görülür. Bu, tədrisin keyfiyyətinə müsbət təsir göstərəcək. Göyçayın Ləkçiplak kənd bir nömrəli tam orta məktəbinin binası əsaslı təmir olunur. 764 şagird yerlik məktəbdə 40 sinif otağı, 2 idman zalı, yeməkxana, kitabxana, lingafon otağı, kompüter siniflərinin inşası nəzərdə tutulub. Məktəbin həyətində abadlıq işləri görüləcək. Geniş idman meydançası tikiləcək. Məktəbin təmirinə sentyabr ayında başlamışıq. Hal-hazırda işlər yekunlaşır. Artıq idman zalları tamamilə təmir olunmuş. Hazır vəziyyətdədir. Sinif otaqlarında döşəmələr vurulur. Divarlardan malyarkaşı. Məktəbimizi əsaslı təmir etdirməyə qərar verildi və iş icraçıları ayrılıb bu işi yerinə yetirir. Təbii ki, təzə məktəbdə tikirlər hazır olduqdan sonra isə bu tədrisin keyfiyyətini də yüksəldəcək. Rayonun Çaxılı kənd tam orta məktəbinin binası da yenidən qurulur. Məktəbin yenidən qurulmasına Heydər Əliyev fondunun dəstəyi ilə başlanılıb. Binanın daxilində və fəsad hissəsində suvaq işləri görülüb, ara kəsmələr hörülüb, döşəmələr vurulub, dam örtüyü və qapı pəncərələr yenilənib. Hal-hazırda gözəl tikilən məktəb hər bir valideyni sevindirir. Çünki əvvəldən nə istilik sistemi var idi məktəbdə, su damırdı, yağış yağırdı, hamısı birinci, ikinci mərtəbələr doldururdu. Amma hal-hazırda hər bir halda məktəbin gözəlliyinə sevinirik. Məktəb binalarının əsaslı təmir olunmasının uğurları daha da artıracağı bildirilir. Bəhruz Musayev, Aqil Əsədov, Göyçay.